Zəhmət olmasa isə və yaxud Mehdiyin gəlib gəlməməsi haqqında da danışar zəhmət olmasa. Bu haqda, əziz dostlarım, böyük bir məqallərim hazırdır, yazılarım hazırdır. İnşallah Yasin surəsinin təfsirinin izahını bitirəndən sonra, kitab kimi sizə təqdim eləyəndən sonra və yaxud da icazə verməsələr belə video halında sizə çatdırandan sonra ikinci İslamda varmı deyə bir kitabda, İslamda varmı adlı kitabın da bölümlərdən biri İsa adlı Peyğəmbərin təkrar dünyaya gəlməməsi məsələsi, Mehdinin olmaması məsələsi və s. onlara orada açıqlıq gətirmişəm. Bu cür videoların davamı üçün İrşad Mirinin kanalına abunə olmağı unutmayın.